Şən İnklüziv Badminton layihəsi sosial siyasətin əsas prioriteti kimi inklüziv inkişafı təmin etmək məqsədi daşıyır. Bu layihə həm də Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzinin benefisiyarları üçün cəmiyyətə inteqrasiya prosesini sürətləndirir. Artıq 4 aydır ki, bizim benefisiyarlar deməli bu Badminton Federasiyasının təlim məşq bazalarına gedirlər və orada badmintonla məşğul olurlar. Müəyyən uğurlar əldə eləmişik biz bu sahədə. Bugün gördüyünüz bu festivalda, bu tədbirdə biz bir müsabiqə tipli bir tədbir eləmişik. Bizim 60'a yaxın benefisiyarımız hal-hazırda bu tədbirdə iştirak eləyir. Badmintonun hər kəsə əl çatanlığını göstərmək üçün tədbir iştirakçıları 5 interaktiv, həmçinin inklüziv simulyasiya fəaliyyətinə cəlb edildilər. Virtual reallıq proqramı da təqdim olundu. Benefisiyarlar 3D görüntü vasitəsilə virtual formada badminton oynamaq imkanı qazandılar. Birinci dəfə idi oynuyordum. Reallıqda elə bilirsən canlı oynayırsan, amma canlı deyil. Sonra kaskanın başından çıxardan bilirsən ki, bu canlıdır, amma elə bilirsən canlıdır. Çox xoşuma gəldi, ayrılmaq istəmirəm. Hətta gedirəm, biraz istirahat edib, təzədən bir də gəlirəm. Uşaqlar köynəklər üzərində şən valan rəsmini olimpiya halqalarının rənginə də boyadılar. Dost İnklüziv İnkişaf Mərkəzi ilə Badminton Federasiyasının birgə keçirdiyi bu layihə bir çox insanların həyatında daim qalacaq, onların yaddaşında qalacaq. Bilirsiniz, mən bugün bu mərkəzlə tanış oldum. Mərkəzin bütün otaqlarını, belə deyərdim, iş otaqlarını gəzdim. Rəssamların işləri ilə, taxta üzərində işləyən mənim işləri ilə, duluşçuların işləri ilə, bir sözlə burada 12 fəaliyyət növü var, onların hamısı ilə tanış oldum və qeyd etmək istəyirəm ki, həqiqətən böyük işlər görülür. Mərkəzin rəssamlıqla məşğul olan benefisiyarlarının əsərləri də nümayiş olundu. Burada təlimçi kimi artıq 5 aydır ki çalışıram, işləyirəm. Bugünkü gündə 45 nəfərdən çox benefisiyarımız var. Təsviri incəsənətlə məşğul olanlar. Deməli, əldə edilmiş artıq yaxşı nəticələrimiz var. Təqdimat mərasimində əl işlərindən ibarət satış sərgisi də keçirildi. Dost İnklüziv Yaradıcılıq Mərkəzində oxuyuram, burada dərzliklə bağlı, arada xalçalığı da oxuyuram. Burada ilk dəfə də sərgidə iştirak edirəm, ancaq bir çox sərgilərdə iştirak eləmişik. Ən çox əl işlərimizi təqdim edirəm. Güllərdir, gördüyünüz kimi buşterialardır, təsbehlərdir. Yeni layihə əsasında Bakıda və regionlarda potensial inklüziv klublar yaradılacaq. Bununla da badmintonu hamı üçün inklüziv idman növü kimi tanıtmaq imkanı genişlənəcək. Badminton elə bir idman növüdür ki, bir çox məhdudiyyətləri olmasına baxmayaraq bu idman növü ilə məşğul ola bilirlər uşaqlar. Ona görə bu artıq növbəti bir tədbirimizdir və uşaqlar artıq badminton oynayırlar. Həftədə 2 dəfə məşğul olurlar və bizim məşqçilərimiz onlarla məşğul olurlar. Sonda iştirakçılar rənglədikləri köynəkləri badminton üzrə milli komandanın üzvlərinə hədiyyə etdilər. Xavər Zairova, Araz Mehdiyev, ASTV Xəbər.